Əvvəla Allah şəfa versin. Həqiqətən böyük bir əməliyyat keçirib 5 damarı dəyişmiş bir xəstəmiz. Bildiyimiz kimi şəkər xəstəliyi də olduğunu nəzərə alsaq, suallar içərisində bəzi nöqtələr var, mənim üzərinə gəlmək istəyirəm. Bir kərə ürəyin aşağı hissəsinin qanla normal təmin olunmur, blokadadır deməsi arasında fərqlər vardır. Yəni, blokada ürəyin ritm problemidir və bu bəzən ürəyin işimi xəstəliyi ilə əlaqəsi olmadan da ola bilər. Ürəyin qanla təminin olmaması başqa bir məsələdir. Bir kərə 3 il üzərindən keçdiyinə görə mütləq bir şəkildə həqiqətən mənalı bir işemiya varmı, yoxmu? Stres elektrokardioqramma deyilən qaçış zamanı olan elektrokardioqrammanın olunması çox vacibdir. Birinci məsləhətim bu. Blokadaların bir çox formaları var. Yəqin ki, dərmana ehtiyac olmayan bir blokada tipidir ki, həyat üçün təhlükə yaratmır və həmin blokadalarda hər hansı bir dərmana ehtiyac olunmadığına görə əlavə bir dərman tətbiq olunmayıb. Xəstənin digər suallarından biri təyin olunan dərmanları mütəmadi olaraq qəbul etməliyəmmi? Əlbəttə ki, təyin olunan ürək əməliyyatlarından sonra təyin olunan dərmanları bəzən xəstələrin qiymətləndirməsi fərqli olur, amma orada istifadə olunan dərmanların hər birinin özünün funksiyası var. Yəni statinlər xolesterinə görə və bədəndə bir dəfə Allahın yaratmış olduğu damar xəstələnirsə, demək ki, yeni qoyulan damarları da bu bədən yenidən xəstələndirə bilər. Daha lori dildə desəm xalq üçün, əgər bir bulağın suyu coddursa, bir borunu tez bir zamanda sıradan çıxarırsa, yenidən borunun dəyişdirilməsi onun gələcəkdə yenə də eyni problemlə üz-üzə qalması mənasına gəlir. Yəni, bir gün damar tıxana bilərmi? Tıxana bilər. Nə üçün əməliyyat olunur? Həyati təhlükəni ortadan qaldırmaq üçün. Həmin biraz əvvəl bulaq misalında dediyim kimi, bulağın suyunun kəsilib ağacları yanmadan əvvəl yeni boruların çəkilməsidir əməliyyat məsələsi və ya stentləmə məsələsi. Biz o bağın ağaclarını əgər qoruya biliriksə, digər mənada ürəyin əzələsini qoruya bilmişiksə, demək ki, ona vaxtaşırı bir şəkildə lazım olan mütəmadi dərmanların aspirin laxtalanmanın qarşısına alınması üçün, təzyiq varsa təzyiqin kontrol altında olunması, mütləq bir şəkildə xolesterinin kontrol altında olunması və ayrıca da şəkərli bir xəstəlik olduğuna görə, əlbəttə ki, şəkər bütün ürək-damar sistemi üçün ən böyük təhlükə olduğuna görə, onun müalicəsinin doğru bir şəkildə aparılması, həyat tərzinin ona görə qurulması kimi, yəqin ki, həkimlər tərəfindən də verilən məlumat təyinatları doğru bir şəkildə riayət etmək çox vacibdir. Arzu edirəm ki, çünki 5 damarın heç bir zaman qısa müddətdə tutulması deyə bir problem ola bilməz. Öz damarları yerində, üzərinə də 5 damar əlavə olunubsa, gələcəkdə ən pis ehtimalla ikinci dəfə hər hansı bir damarında problem olduğu zaman artıq texnologiyanın və tibbin inkişafı ilə birlikdə ikinci əməliyyatlara ehtiyac qalmır və çox zaman var olan problemlər həyati təhlükə təşkil eləmir belə xəstələr üçün və problem əmələ gəlsə belə stentlərdən onların açılması çox zaman çox rahat bir şəkildə həyata keçirə bilir. Allahdan bir kərə problemsiz bir gələcək həyat. Bəzən belə xəstələrdə 15 illik, 20 illər keçdikdən sonra belə yoxladığımız zaman heç bir problem olmur. Digər bir sualı Türkiyədən gələn Panax bitki mənşəli damar açıcı hərblərin xeyri varmı? Bir kərə iki ucuna çox diqqət edir. Bu çox vacib bir sualdır. İnsanlarda bəzən yanılmalara səbəb ola bilir. Panax kimi istifadə olunan dərmanlar problemli kirəcləşmiş damarı gedib açan bir dərman deyil. Bu, əgər təsdiqlənmiş olsaydı, bu dərmanın Türkiyədə sadəcə televiziyalarda reklam olunmasına ehtiyac olmazdı. O zaman milyonlarla, milyardlarla xəstələrinin müalicəsinə, əməliyyatlarına bugün vəsait ayıran Avropa ölkələri, Amerika əməliyyatları dayandırardı, vətəndaşlar üçün bu dərmanı götürərdi, bütün dərmanları açardı və problemi həll olunardı və Panax-ın da reklamına ehtiyac qalmazdı, çünki onu satan və ona dəyər verən ölkələr olardı. Məntiqimi açıqlamaq istəyirəm. Sadəcə qarışdırılır. Reklam olunurkən mütləq bir şəkildə real dəyəri vermək lazımdır. Panax bir məna olaraq əməliyyat olunmuş, insülinə bağlı şəkər xəstəliyi olan bir xəstədə təzyiq xəstəliyi də varsa, bəlli bir zamanlarda istifadəsinin metabolizmanın daha rahatlaması, xəstəliyin inkişafının qabağının alınması yönündən çox faydalıdır. Amma problem var, Panaxdan bunu müalicə edəcəyəm məsələsi bir mənalı olaraq
doğru qəbul olunan bir həqiqət deyil. Çünki dünyada sübut edilmiş tibb deyə bir məsələ var. Bu tibbdə bugün bizim də ürək damar xəstəliklərində ən ağır formasında əməliyyat və ya stentə ehtiyac olduğu xəstələrdə belə çox zaman verdiyimiz dərmanlarla şikayətlərin hamısının ortadan qalxması o demək deyil, problem həll olunur. Biz sadəcə problemin üzərini belə lori dildə desək malalamaq həmin dərmanların istifadəsi həyati təhlükəni ortadan qaldırmaqdır, zaman qazanmaqdır, xəstənin həyat keyfiyyətini qaldırmaqdır, amma suyu kəsilmək üzrə olan bir bağın suyu borusundakı tutulmanın 99%-a yaxın olduğunu biliriksə və bağban bizə deyirsə ki, Allah kərimdir, problem yoxdur, gözləyək, nəyi gözləyəcək? Ağac yanandan sonra mı altına su verəcəyik? Ağac yandıqdan sonra altına qızıl su da döksən mənası yoxdur. Bu nöqtə nəzərdən xəstələrdə var olan problemin bir kərə professional olaraq ixtisasçılar tərəfindən dünyada qəbul olmuş standartlara uyğun bir şəkildə problemlərin səviyyəsi ortaya qoyulmalıdır. Səviyyədə lazım olan təcili bir göstərişlər varsa həyata keçilməlidir. Arzumuz odur ki, əməliyyatdan və stentlərdən uzaq bir həyata lazım olan göstərişlər verilsin. Amma bu problemlərlə birlikdə ayrıca da bu problemlər sadəcə əməliyyat hər şeyi həll eləmir. Bizim həyat tərzimiz və lazım olan metabolizmanımızın normaya salınması üçün Panax və bənzəri dərmanların istifadə olunması həkim nəzarəti və məsləhəti altında məsləhət görülür.